körpə də var. Bibi inşallah. Sağ ol bibi. Deyirəm, yaxşı ki, bu dəfə məni musiqiçilərin bagajnikində aparmadın. Bibi ki bibi də, söz soxması olmaz ki. Yaxşı. Gəl bu yana, səninlə işim var. Deyəm burada. Ala bunu, aç ağzını. Bu nədir? Keçi buynuzu bəhməzidir. Aç da. Keçi buynuzu bəhməzini inirəm. Deyən görüm azdanış. Aç ağzını, ağzını aç. Ala, Ay mama, bu nədir ya? ala. Aç da, ya Allah, aləm batırdın Yaxıldı üstümə başıma. Təmizlə də. Var nəsə bir dənə əllərimi, ağzımı təmizləyim. Yalada da niyə? Ki, görək başımıza nə iş gəlir. Ala, bu da baldır. Balı nə edirəm? Bu deməkdir ki, arvad alırsan, ağzın bala batır. Başa düşdün? Ay mama, sən məmcə, bu nə boş-boş inanclardır. Eləmirsən, tez elə. Hə, bax, bu başqa məsələ. Qulaq as. Bax, birinci arvadı var, Allah qəni-qəni rəhmət eləsin. Heç vecivə alma. Nə olsun ki, 40'ı çıxan kimi evlənirsən. 40 günü tamam oldu və salam böyük şeydir ki, 40'ını saxladın. Tar daday da. Daha mı eşitdi? Mikrofon gətirib mənə ki, mikrofonla deyəsən. Bu bilmirdi, mən bir dəfə evli olmuşam. O elə bilir ki, mən anadan gəlmə sütüləm. Elə bilməsə yaxşıdır da, onun neyinə lazım? Da onda sakit deyərdəm ama da sən də. Qulaq as, bax öz başına evləndin, gördün, başıma nələr gəldi. Ona görə qrup yaratmışam. Nə qrup? Gözlərimi bərətmə, WhatsApp qrupudur. Nə dərdin sərin oldu, nə sorğu sualın oldu, nəyə ehtiyacın var, soruşmaq istəyirsən, ora yaz bilən. Eşitdin? Mama, sən nə danışsan? Nə WhatsApp qrupu? Bu nə fantaziyalardır, bu nə kreativ ideyalardır mama. Adə, qışqır bağır salmayı, gözləri də bərətmə. Sən canı tutar, ay mama, tutar. Bu nəyə lazımdır? Mama, bu mənim ilk evliliyim deyil. Mən uşaq deyiləm. Mən bilirəm nəyi necə eləmək lazımdır. Adə, uşaq deyilsən, ana üçün evladı həmişə uşaqdır da, niyə başa düşmürsən? Qəvətmə elə, nə deyirəm onu da elə. Sən canı tutar mama, sən canı tutar. Allah sizi xoşbaxt eləsin. Amma Nidayboq bacımızın xətrinə dəyəsən ha. Qardaşlar, söhbət bugündən gedir yoxsa... Allah vapşe deyirik. Vapşe, əlbəttə ki, qardaşım, bu qız bugündən mənə əmanətdir. Onun üçün də heç narahat olmayın, qıza göz bəbəyim kimi baxacam. Gedim qızı götürün. Xoşbəxt olsun. Amin, ay qızım, belə bəxtəvər olasan, yar yanlardan, biri yarıdanlardan olasan. İnşallah, inşallah. Allah amin. Qardaşımın balası deyil, qardaş. Sağ olayım. Əmi, stolun qiyməti neçəydi? Nə stol ala? Atam pul yazdırmaq istəyirdi. Özü utandı soruşmağa, məni yolladı. Sən canım, gel atma denən ki, pulzad yazdırması lazımdır. Gelin. Gel sən də çık et, başımı koy yat. Sür qardaş, sür getdik. Dayan, sürləri, gözlə görə deyirəm. İndi bu gəldi. Nəysə Maradona? Deyirəm, bacımsan 2 dəqiqə maşından düş. Ay, bir dəqiqə deyəm, hara düşsən sən? Ha, qardaş, biz tələsirik. Nə düşmək? Onda heç olmasa qulaqları duyur. Yum qulaqlar, nə istəyirsən də sözündən çıxa gedək də. Gör nə deyirəm. Ailə, futbol görüşü. Ha. Hər ikisi komanda oynudur. Hər şey bulduğun taktikdən asılıdır, bilirsən də. Odur ki, özünü çox yorma, bu ev oyunudur. Hələ qabaqda sənin üçün nə qədər oyunların var. Uğurla. Sən bir şey deyim. Eşdirəm. Doğrudan düz yerdilər ha. Bizim nəsildə bir dənə normal adam yox. Sən sən yer git. Mən də. Hə, yaxşı, yer git. Orada heç olmasa bunu götür, axşam çay içərsən, yaxşı. Yaxşı. Bir də gör nə deyirəm. Hə, Gör nə. Hə, tarda dayda. Danışarıq. Bu onsuz da əl çəkən dörü səhərə qədər mazğımızı tökəcək. Sür qardaş, sür. Və sən də çək də əlini qulağından. Aç da nə baxırsan?
Da qardaş, qaldır qutar da. Ay, atonam. Yaxşı keçdi maşallah. Toy. Can, al bu da sənə şirinlik əmidə. Nə təhər götürüldü? Gəl. Nə oldu? Hı? Bir dəqiqə səbir ol. Bala gecikməmişəm. Ah, salam xala. Yox, hələ indi gəldik biz. Hə, vaxtında onda gəlmişəm. Buyur, bu açarlar. sağ ol. Girin içəri. Allah sizi xoşbəxt eləsin. Mən də gedirəm evə. Xala, mamam tez-tez mənə zəng vurur. Niyə? Nə bilim də yığır da. Açmayanda da telefonu görüntülü yığır. Ona görə bilməsin də yengəni yola salmışam. Sən buralarda yaxşı. Yoxsa baş beynimi xarab edir. Ay mənim balam, sən niyə görə narahat olursan? Bu hansı zamanədə yaşayırıq? Ha, texnologiya inkişaf eləyir. Cavan kosmosa uçur, aya uçur. Sən nə danışırsan? İndi yengə vaxtıdır. Ay sağ ol da görsən. Mənim xalam müasir xaladır. Öpürəm. Mənim balam, iki nəfərin arasında tredi elişlidir. Yaxşı, vaxtı uzatmı? Girin içəri, mən də gedirəm peteysə. Nə peteyiz? Peteis nədir? PTS də, PTS ev doludur kameralarla. Mən sizi uzaqdan uzağa izləyəcəm. Bir dəqiqə xala, sən nə danışsan? Sən desən təriflədim, sən də zibilin çıxdı. Sən geri get. Nə yeri get salmısan? Mən o boyda həngamə qurmuşam. Sən nə danışırsan? Ev doludur kameralarla. Səs rejissoru burada, fəhlə kişi. Hansı pul deyə sən nə danışırsan? Bir dəqiqə deyəm. Qonşular səsimizi eşitdi. Canlı efirə zada çıxırıq. Nə kamera? Səhər verişinə çıxırıq. Nə kamera? Niyə bizi güdməlidir kameralar? Sən geri get. Heç yana getmirəm. Sən geri get. Bax, başa düşməm, mənim pulumu kim ödəyəcək? Atarsan kart edəyək. Sən canım, kodu bu dağı atıram, pulu atasan. Yaxşı. 5 dəqiqənin içində. Yedi. Lazım dör işlə. Ay atonla sana. Qəribə adamlardır, işə keçmişik də. Başa düşmədim. Nə olub? Məni biabır eləmək istəyirsən? Sən gözlə, mən indi qardaşıma yığım kameraya. Hayır Rıza, mamam tapşırdı hamısı. Məndə bir şey yoxdur. Neynim indi? Gö adət ənənəyə görə. Alo, kaka, mən başıma burada oynatsınlar. Bir dəqiqə dərinə oyun açmaq. Bir dəqiqə ver burada. Qardaş, nə tərsiz? Sağ olun. Yox, nə incitmə, estağfurullah. Yengə gəlmişdi, boş-boş danışırdı, yola saldıq getdi. Bugündən bu qız bana etibar olunubsa, o qızı heç kim incidə bilməz. Lap elə. Əlbəttə ki. Ha? Oralara gəlib çıxmağa nə ehtiyac var ki? Olsun, lap. Yaxşı. Nə oldu? Öyle qardaşın idi. Sən nə hər zırt başı, niyə qardaşlarını yığırsan? Neynəmiş ki, hələ qapının ağzındayıq, heç evə girməmişik qardaşları. Mən neyim, o evə girməyəcəm mən. Yaxşı. Mən bir şey fikirləşirəm. Qardaş çatdıq, buradır deyəsən. Hə, çatmışıq. Düş. Qardaş, bunu nağd eləyə bilərik. Qardaş, məndə ancaq kart alınacaq. Kart yığıb da bizi boğaza da. Buna bax, bu da gör gəlib harda zad edib. Sonra mamam dedi ki, arvad aldım, barmağım bala batdı. Gül kimi ayaqqabım necə